dövlət qulluqçularının peşə bayramıdır. Azərbaycanda onların sayı 30 mindir. Amma onların sayı müəllim və həkimlərin hesabına qat-qat çox ola bilər. Həkim və müəllimlərə dövlət statusunun, dövlət qulluqçusu statusunun verilməsi gündəmdən çıxmayıb. Dövlət qulluğu məsələləri üzrə komissiyanın sədri Bəhram Xəlilov bununla bağlı konsepsiyanın hazırlandığını bildirib. Komissiya sədri bugün dövlət qulluğunda qəbulda rast gəlinən negativ hallara da aydınlığı gətirib, söhbət test imtahanlarını müvəffəqiyyətlə verib, müsabiqədən keçə bilməyən gənclərdən gedir. Semral Əliyev dövlət orqanlarından birində çalışır. Bu arzusunu reallaşdırmaq üçünsə bir neçə dəfə dövlət qulluğu imtahanlarına qatılıb. İlk dəfə 2013-cü ilin aprel ayında elan edilmiş müsabiqədə elə prezident yanında dövlət qulluğu məsələləri komissiyada vakant inzibati vəzifəyə iddia elədim və lakin o vəzifəyə təyin olunmadım. Ümumiyyətlə bir neçə dəfə iştirak eləmişəm müsabiqələrdə. İlk cəhdi uğursuz alınsa da ruhdan düşməyib və 2 ilə yaxın gərgin hazırlıq sonda bəhrəsini verib. Amma hazırda dövlət qulluğunda işləmək istəyən gənclərin çoxu Semral kimi şanslı deyillər. Dövlət qulluğuna qəbulun birinci mərhələsini, testi uğurla keçən yüzlərlə şəxs ikinci turda müraciət etdiyi dövlət orqanında tanış axtarışına çıxmalı olur. Əks təqdirdə ehtiyat namizədlər siyasına düşür. Halbuki, vakansiyaları olan orqanlar bu şəxslərdən yararlanmaq əvəzinə müqavilə ilə içi işlədir. Vakant vəzifələr olur, götürürlər ora, məsələn, bir çox icra hakimiyyəti orqanları müvəqqəti kontraktla şəxsləri ora işə götürürlər və bu kontraktlar davam edir, sonra həmin şəxslər bir qədər işlədikdən sonra dövlət qulluğuna imtihan verirlər, hətta oradan keçmədikdən sonra yenə həmin şəxslərlə kontraktlar davam edir. Belə hallar təəssüf ki, var. Dövlət qulluğu məsələləri üzrə komissiyanın sədri Bəhram Xəlilov da imtihanların ikinci turunda subyektivliyin olmasını istisna etmir. Hətta deyir ki, bəzi dövlət orqanları vakant vəzifələri gizlədir. Var belə hallar. Mən sizə qeyd etmək istəyirəm ki, bu ildən başlayaraq biz dövlət qulluqçuların reyestrinin təzə proqram təminatını işləyib hazırlamışıq və həmin o proqram təminatı bizə imkan verəcək ki, hansı vəzifələr vakantdır, hansı dövlət orqanları biz onları təqdim edir, hansılar təqdim etmir. 30 min dövlət qulluqçusunun 80%-nin gənclərdən ibarət olduğunu deyən komissiya sədri dövlətə xidmət etmək niyyətində olanlara mesaj da göndərdi. Dövlətin informasiya texnologiyalarını bilənlərə, iqtisadçılara, hüquqşünaslara ehtiyacı var. Öz hüququ ilə yanaşı, başqalarının da hüququnu müdafiə edə bilənləri sıramızda gözləyirik.